Mən Zaur Fokar şirkətinin rəhbəri, sizi Çindən salamlayıram. Şirkətimiz müştərilərdən yeni və yürüşlü avtomobillərin sifarişini qəbul edir. Bu günləri yanvar ayının 10-u 2026-cı ildir. Qarşınızda gördüyünüz M8 plug-in hibrid versiyadır. Avtomobilin üzərində müəyyən işlər görmüşük. Alcantara parçası və 2000 ədəd ulduzlar əlavə olunub, işıqlar. Müştərimizin oteli var. Avtomobili biznes məqsədi üçün istifadə edəcək. Qonaqlarını yola salıb qarşılamaqdan ötürü odur ki, ona görə daha etibarlı, fərqli materiallardan istifadə edir. İkinci cərgəni sökməmizin səbəbi burada gördüyünüz kimi döşəmə var, möhkəmdir, alüminium qat üstündə var. Bir də ki, televizor quraşdırmışıq ikinci cərgə üçün, Android sistemi ingilis dilindədir. Bir addım öndə olmaq istəyirsinizsə, Fokar şirkəti ilə əməkdaşlıq etməyi sizi çağırıram. Avtomobildə işlər bitdikdən sonra sizinlə yükləməmişdən öncə bir daha da paylaşacağam. 2026-cı il modelidir. Ən maksimal versiyadır, lidar versiyasıdır. Bakı təhvili 39.800 dollardan avtomobili əldə edə bilərsiniz. Digər əlavələr üçün şirkətimizlə əlaqə saxlayın və qiymətləri əldə edə bilərsiniz.